Atamı gəlib evdən basıblar maşına. Mən də oğlu Məmmədov Amid olaraq, mən də həyətdə iş görürdüm. Mən sizi inandırım ki, Qarabağa biz elə getmədik. Var 200 idi, 100 idi, 150 idi. Bax bu formada əli avtomatdır, açı, bizim topumuz yox, tüfəyimiz yox. Mən özüm xəstəyəm, müalicə alıram. Bir qardaşım qazidir, özdə epilepsiyası var. Nənəm ağır xəstədir, nənəmin üstündən keçdilər. Bunlar hardadır, bu necə yaşayışdır, hansı ölkədir bura? Sosial şəbəkələrdə jurnalist Saməddin Məmmədovun oğlu Amil Məmmədov atasının həbs olunması ilə bağlı prezidentə müraciət ünvanlayıb. O bildirir ki, atası Cəlilabad rayonunda şəhid ailələri və qazilərin problemlərini çəkərək ictimailəşdirib. Əlavə edir ki, rayon icra başçısı Rafiq Cəlilov ona müxtəlif vədlər verərək bu işdən çəkinməsini istəyib, lakin Saməddin Məmmədov qəbul etməyib. Bundan sonra isə evlərinə basqın edilərək atası həbs olunub. Qeyd edək ki, bu barədə Məmmədovun digər oğlu, Vətən Müharibəsi qazisi Nahid Məmmədovun da şikayətini kanalımızda yayımlamışıq. 2005-ci ildə bir dəfə olmuşdu. Onda narkotik qoymuşdular. İndi valla elə dildən ağızdan eşidirik ki, bir nəfər durub üzünə, o görək ki, atam onu vurub, halbuki atam ikinci qrup gözdən əlildi. Bunu hamı, bütün Cəlilabad cəmatı, Avropada yaşayan blogger qardaşlarımız, Avropada yaşayan insanlar, Azərbaycanda yaşayan insanlar əsli səbəbini bilir. Çünki burada maraq yeni təyin olunmuş Rafiq Cəlilov və onunla birləşmiş, bunlar ümumiyyətlə bir bandadır, Cəlilabadda yerləşirlər. Onun bandanın əsas üzvlərindən sizə salim, Elnur Azadxanov, şöbənin rəisi, onlar da yeni gəlib, baş rayon prokuroru, bunlar əlbir olub atamı belə bir oyunla bu siyasi fəaliyyətdən əl çəkdirmək üçün əlbir olub bu oyunu oynadılar, onu həbs elədilər ki, bu xalqın səsini kəssinlər, çünki atam bu xalqın danışan yeri idi, haqqını tələb edən yeri idi. Bu heç də bir gözəl metoddur. Buradan ölkə başçısı İlham Əliyevə səslənirəm. Mənim atam Məmmədov Saməddin Qardaşxan oğlu, sizin efirlərdə, sosial şəbəkələrdə yaydığınız o şəffaflığı atam burada tələb edir. İstər bu vəzifə adam olsun, istər mülkü adam olsun, atam sadəcə olaraq şəhid ailələrini, qaziləri burada hamı görür, necə yayım verir, necə yayımlayır, çəkir, onların problemini işıqlandırır, onların işıqlanmasında xaricdən də dəstək olur, sağ olsunlar qardaşlar, köməkli edirlər, paylaşırlar. Bu da öz həllini tapır. Bugünsə Rafiq Cəlilova və Elnur Azadxanovun çirkli işlərinin üstü açılır. Bunun yəni yaxşı tərəfi varsa, bu şəhidin problemi həll olursa, demək burada günahkar şəxs də var. Rafiq Cəlilov, Elnur Azadxanov, şöbənin rəisi, bunlar burada banda daxil, bunlar çirkli işlərlə məşğuldur. Bunların birbaşa bu işdə əli var. Bunlar da atama bir neçə dəfə, atam burada yayın verib, bu işləri hamı bilir, bir neçə dəfə xəbər göndərdilər, çəkil bu işdən, gəl sənə filan qədər pul verək, filan yerdə çiyələk sahəsi verək, filan yerdə nə verək ki, bizdən əl çək. Atam da əqidəsi, nəsli kökü düz adamdır. Bunlar kimi şərəfsiz, ləyaqətsiz insan deyil ki, bu xalqın pulun yiyələr, mənimsiyələr. Bununla gördülər atamı razı sala bilmirlər. Atamı gəlib evdən basıblar maşına. Mən də oğlu Məmmədov Amid olaraq, mən də həyətdə iş görürdüm. Mən sizi inandırım ki, Qarabağa biz elə getmədik. Mən Kamazla özüm getmişəm şofer kimi. Mən hərbiyə yararsızam, amma şofer kimi mən Kamazla orada gedib az da olsa iştirak eləmişəm. Biz hərbidə elə getmədik. Qruplaşma şəklində ayrı-ayrı hamı öz qrupu ilə getdi ermənin üstünə. Bunlar 200 idi, 100 idi, 150 idi. Bax, bu formada əli avtomatdır, açı, bizim topumuz yox, tüfəyimiz yox. Mən özüm xəstəyəm, müalicə alıram, bir qardaşım qazidir, özdə epilepsiyası var. Nənəm ağır xəstədir, nənəmin üstündən keçdilər. Bunlar hardadır, bu, necə yaşayışdır, hansı ölkədir bura? Sizdən xahiş edirəm, tələb edirəm bir vətəndaş olaraq, bu qanunsuz həbsə son qoyulsun. Qanunsuz həbsə son qoyulsun. Cəlilabad rayon mərkəzi xəstəxanasının direktoru Elnur Azadxanov bandanın əsas rəhbərindən biridir o. Onun işlərini işıqlandırdığına görə bugün
həbs olunur. Özdə ki, terörist kimi həbs olunur, terörist. Atamı həbsdən azad edin, tələb edirəm, tələb. Bunun axırı bizim ailənin intiharına aparır.